Salam, hər vaxtınız xeyir olsun bir daha dəyərli izləyicilər. İşgüzar səhərin ikinci saatında bir neçə mövzunun müzakirəsini eləyəcəyik. Amma biraz əvvəl təqdim etdiyimiz kimi MİDA'da baş verən proseslər və məhkəmənin qərarı və s. bütün bunlarla bağlı müzakirəmiz olacaq, bağlantılar eləyəcəyik. Digər məsələlər də var. Hansılardır? Anonslardan sizə çatdıraq. Maliyyə bazarlarında vəziyyətə diqqət çəkməyə çalışacaq. Son günlər əmtə qiymətlərində müşahidə olunan tendensiya nədən ibarətdir? Maliyyə bazarları üzrə ekspertlərlə danışacaq. Artan neft qiymətləri Azərbaycanın gəlirlərinə necə təsir göstərir? Neftdən asılılığı aradan qaldırmaq üçün hansı addımları atmaq mümkündür? Bu istiqamətdə də müzakirə aparacaq. Və kriptovaluta bazarında müşahidə olunan tendensiyada diqqətimizdə olacaq. İnvestorlar üçün maraqlı bir məsələdir. Bununla da ekspertlər danışacaq. Və əlbəttə ki, əsas xəbərlərdən biri də biz verilişimizin birinci hissəsində də təqdim elədiyimiz kimi MİDA'nın mənzillərinin satışa çıxarılmasından dərhal sonra artıq alınması və bununla bağlı mümkün müdaxilələrə dair cinayət işinin açılmasıdır və mənzil inşaatı Dövlət Agentliyindən bildirilib ki, Dövlət Təhlükəsizlik Xidmətinə müraciət edilib məsələnin araşdırılması ilə bağlı və araşdırmalar nəticəsində mümkün müdaxilələrin əlbəttə ki, ortaya çıxarılması istiqamətində işlər görülüb və nəticədə saxlanılanlar var deyə açıqlama verilib və biz də verilişimizin birinci hissəsində xəbəri diqqətinizə çatdırmışdıq. Nə üçün həmin şəxslər məsuliyyətə cəlb olunurlar və hüquq çərçivəsində bütün bu məsələlər necə tənzimlənir? 442 mənzil satışa çıxarılmışdı və 5-6 saniyə ərzində bütün mənzillər bitdi. Sosial şəbəkələrdə kifayət qədər müzakirəyə çevrildi və bunun qarşısı necə alınmalıdır və yaxud da həmin şəxslərə qarşı hansı tədbirlər görüləcək, məsuliyyətə cəlb edilənlər var artıq, onlara qarşı hansı tədbirlərin görülməsi zəruridir, hüquqşünasla danışacaq. Və yeri gəlmişəm, bu barədə Dövlət Təhlükəsizlik Xidməti və Mənzil İnşaatı Dövlət Agentliyindən mətbuat xidmətinə məlumatlar gəldi. Rəsmi məlumatı da əldə etməyə çalışacaq. Hüquqşünas Daşqın Qəmbərlidir. Daşqın bəy, salam. Hər vaxtınız xeyir olsun. Salam. Hər vaxtınız xeyir olsun. Daşqın bəy, artıq Mənzil İnşaatı Dövlət Agentliyi məlumatı yayıb və qeyd olunub ki, bununla bağlı, yəni mümkün müdaxilələrlə bağlı müraciət ediblər Dövlət Təhlükəsizlik Xidmətinə və məsuliyyətə cəlb edilənlər var. Günlərdir ki, uzun müddətdir ki, bu məsələ müzakirəyə çıxarılır. Əslində, qanun çərçivəsində hansı addımlar atıla bilər? Yəni, qanun bununla bağlı nələri diktə eləyir? Təşəkkür edirəm sualınıza görə. Xeyli vaxt edirdik ki, əslində bu tip xarakterli problemlər, məlumatlar sosial şəbəkələrdə də müzakirə olunurdu. Təqdirə layiq haldır ki, hüquq mühafizə orqanları və mənzil inşaatı üzrə dövlət agenti bu məsələyə operativ reaksiya verildi və ciddi araşdırmalar aparıldı. Yenidən davam etdirəcəyik müəyyən texniki problemlər səbəbindən və bir daha qeyd edək ki, dəyərli izləyicilərimiz, əlbəttə ki, kifayət qədər müzakirəyə səbəb olmuşdu həmin hadisə və mənzil inşaatı dövlət agentliyi məsələ ilə bağlı araşdırma aparılacağını demişdi. Mənzillərin satışı zamanı mümkün müdaxilələrlə bağlı sosial şəbəkələrdə də ciddi iddialar var idi və hüquqşünasımızla bu ətrafda danışacaq. Və faktla bağlı Cinayət Məcəlləsinin 273.3.1 və 273.3.2 maddələri ilə artıq cinayət işi başlanılıb. Söhbət hansı cinayət məsuliyyətindən gedir? Daşqın Qəmbərzadə bu barədə bizi məlumatlandıracaq. Hər vaxtınız xeyir olsun, Daşqın bəy. Salamlayıram sizi. Hər vaxtınız xeyir olsun. Daşqın bəy. Təşəkkürümüzü bildiririk. Mənzil İnşaatı Dövlət Agentliyinin məlumatını hər birimiz oxuduq və geniş şəkildə bildirilib ki, bununla bağlı Dövlət Təhlükəsizlik Xidmətinə müraciət edilib və mümkün müdaxilələrlə bağlı tədbirlər görülməsi istənilib. Artıq məsuliyyətə cəlb edilənlər var və qanun çərçivəsində hansı addımlar atıla bilər bundan sonra və ümumiyyətlə qanunvericilikdə bununla bağlı hansı məqamlar önə çəkiləcək? Məlumat üçün qeyd etmək istərdim ki, informasiya-kommunikasiya texnologiyalarının sürətlə inkişaf etdiyi dünyamızda bu xarakterli problemlər əksər dövlətlərin təcrübəsində, əksər dövlətlərin biz qanunvericiliyində görmüş ola bilirik. Təqdirə layiq hal ondan ibarətdir ki, müvafiq orqanlarımız bu problemi operativ reaksiya verdilər. İstər Dövlət Təhlükəsizlik Xidməti, istər Mənzil İnşaatı üzrə Dövlət Agentliyi operativ reaksiya verərək problemin aradan qaldırılması, bu problemə yol açan şəxslərin müvafiq qaydada cəzalandırılması istiqamətində əməli tədbirlər həyata keçirildilər.
Bəli, biz hüquqşünasımızla bağlantı yaratmağa çalışacağıq və kifayət qədər müzakirəyə səbəb olan bu mövzu ətrafında fikirlər öyrənəcəyik. Ondan öncə bəzi yeni xəbərlər də var, onları da diqqətinizə çatdıraq. Bu ay Tərtər və Zəngilanda iki nəfər minaya düşüb. Bununla bağlı idarələr arası mərkəzin minalardan və partlamamış hərbi sursatlardan təmizləmə üzrə işçi qrupunun iclasında bildirilib. Qeyd edilib ki, aprel ərzində Tərtər və Zəngilan rayonları ərazisində bir mülki və bir hərbçi olmaqla iki nəfər mina partlayışından xəsarət alıb. Anamanın digər bir məlumatını da mən təqdim eləmək istəyərdim. Söhbət 1 yanvar 14 aprel tarixlərində təmizlənən ərazilər və aşkar olunan minalar barədədir. Qurum qeyd edib ki, indiyə kimi bu il ərzində 506 hektardan çox ərazi minalardan təmizlənib. Ümumilikdə isə 44 günlük müharibədən sonra 14 aprel tarixinə kimi 8400 hektar ərazi minalardan təmizlənib. Söhbət 30572 ədəd minadan gedir. Və Moldova Ukraynalı qaçqınlar üçün göndərilən humanitar yardıma görə Azərbaycana təşəkkür eləyib. Bununla bağlı biz görüntüləri də təqdim etdik, canlı bağlantı da yaratdıq və Moldovanın Azərbaycandakı müvəqqəti işlər vəkili bildirib bununla bağlı və qeyd edib ki, bugün bizim üçün əlamətdar gündür və dost ölkə olan Azərbaycan bu çətin dövrdə Moldovaya kömək eləyir. Bir çox Ukrayna vətəndaşı Moldova ərazisindən istifadə eləməklə digər ölkələrə keçsələr də hazırda 100 minə qədər Ukraynalı müvəqqəti olaraq Moldova ərazisində məskunlaşıb və bu isə ölkənin əhalisinin təqribən 4%-ni təşkil edir. Yardıma görə Azərbaycan Respublikasına təşəkkürünü bildirib və bildirib ki, bilirsiniz ki, bir daha qeyd edək ki, Azərbaycan Moldovaya Ukraynalı qaçqınlarla əlaqədar humanitar yardım göndərib və yola salınma tədbirini də az öncə sizə nümayiş etdirdik. Və digər bir xəbərimiz var, onu da təqdim eləmək istəyərdik. Müdafiə Nazirliyi ilə bu məlumat daxil olub və Nazirliyin məlumatına əsasən Azərbaycan Prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin tapşırığına əsasən azad olmuş ərazilərdə dislokasiya olunan bölmələrin xidməti döyüş fəaliyyətinin təşkili, hərtərəfli təminatı və sosial məişət şəraitinin yaxşılaşdırılması ilə bağlı bəzi layihələr icra olunur və azad olmuş ərazilərdə müasir tipli hərbi obyektlərin tikintisi gedir. İndi isə qəzetlərə nəzər yetirəcəyik. Görək qəzetlər daha hansı mövzular ətrafında yazırlar. Bakı Xəbər qəzetinin 12-ci səhifəsində maraqlı bir yazı diqqət çəkir. Söhbət binaların dam örtüyündən gedir. Son zamanlar binaların dam örtüyündə baş verən dağıntılarla bağlı məlumatı araşdırmanı sizə çatdıracaq. Və qeyd olunur ki, binaların dam örtüyü o qədər keyfiyyətsiz tikilir ki və fəlakətin mənbəyi tək külək deyilmiş, səllöfə də belə vurğulanır. Bakı küləklər şəhəridir və bu küləyi nəzərə almayanda bəzən ağır fəsadlar ortaya çıxır. Bakı Xəbər qəzetinin vurğuladığım kimi 5-ci səhifəsində yer alan araşdırması da məhz bu fəsadlara yol açanların kimliyini ortaya çıxarır. Daşınmaz əmlak məsələləri üzrə ekspert rəyini öyrəniblər və qeyd edib ki, fəsadlar daha çox ictimai dövlət əhəmiyyətli obyektlərdə və çox mərtəbəli binalarda baş verir. Hansı ki, tikintisini ya dövlət satın almaları, ya da ayrı-ayrı özəl şirkətlər həyata keçirirlər. Burada səbəb tikinti materialların keyfiyyəti ilə yox, tikintinin keyfiyyəti ilə bağlıdır. Yəni, tikintidə istifadə olunmalı materialların müəyyən olunmuş normativlərdən aşağı olması bu cür problemləri ortaya çıxarır və dövlət satın almaları həyata keçirən zaman baş verən yeyintilər müəyyən materialların sonradan yoxa çıxmasına, azalmasına gətirib çıxarır. Bu da ciddi tikinti fəsadlarına yol açır və yaxud da hər hansı özəl şirkət podratçı ilə müqavilə bağlayır və podratçı müqavilə dəyərini artırmaq əvəzinə rəqəmi azaldır. Nəticə etibarilə gələcəkdə bu tikintilərin keyfiyyətində özünü göstərir və yeri gəlmişə satın almalar haqqında qanun layihəsi hal-hazırda parlamentdə müzakirə olunur. Yəqin ki, bu problemlərin qarşısı da alınacaq. Bəli, bəzi hallarda yeyinti hallarının olması nəticədə bu şəkildə problemlərə gətirib çıxarır. Tikinti məhsullarının keyfiyyəti, məhsullarının
məsələsi hər zaman müzakirə olunur. Doğrudan da qeyd olunduğu kimi keyfiyyətli məhsullardan istifadə edilirmi? Yoxsa şirkətlərdə müxtəlif yeyintilərə yol verilir və nəticədə keyfiyyətsiz binalar inşa olunur? Bundan isə daha çox əhali əziyyət çəkir. Əks halda küləklər şəhəri olan Bakıda tez-tez belə halların yaşandığını müşahidə etməzdik. Az öncə Bakı Xəbər qəzetində yer alan yazını diqqətinizə çatdırdıq. İndi isə Unikal qəzetinin 5-ci səhifəsinə nəzər yetirəcəyik. Ölkədə bahalaşmada məmur izləri. Bu sərlövhələ yazı dərc olunub və Unikal qəzeti bugün haqqında ən çox dəyişilən qiymət artımının görünməyən tərəflərini araşdırıb. Məlum olub ki, dövlət başçısının da vurğuladığı kimi bəzi natəmiz sahibkarlar qlobal miqyasda baş verənlərdən istifadə eləməyə çalışırlar. Və üstəlik, natəmiz sahibkarları bir çox hallarda bu və ya digər məmurlar himayə edirlər. Bəs bu kimi hallara rəvac verən nədir? Əksər iqtisadçıların fikrincə, rəqabət məcəlləsinin Milli Məclisdə qəbulun artıq 15 ildən çoxdur dalana dirənməsi, vəzifəli şəxslərin gəlir deklarasiyası ilə bağlı yeniliyin olmaması kimi nüanslar Azərbaycanda gizli məmur sahibkarlığının tam aradan qaldırılmasını əngəlləyir. Bu isə son nəticədə süni bağlaşmaya yaxşı işıq yandırır. Məmur sahibkarlığı hansısa vəzifəli şəxsin kölgəsində biznes fəaliyyəti ilə məşğul olanların mövcudluğu şəraitində isə məhsulların keyfiyyəti müştərinin qanına, canına, qiyməti alıcının cibinə qənim kəsilir. Elə bu qanun layihəsi də parlamentdə müzakirədədir. Rəqabət məcəlləsi 15-16 ildir ki, müzakirəyə çıxarılır, amma hələ ki qəbul olunmur və ekspertlərin də bir çoxu hesab edirlər ki, bunun səbəbi həm də məmurlara məhz rəqabət məcəlləsinin qəbulunu sərf etməməsidir. Qiymətlər isə bahalaşmağa doğru gedir və sahibkarlar əslində hansı addımlara atırlar, zaman-zaman biz də studiyamızda danışmışıq bu haqda, rəqabət məcəlləsinin qəbulu zəruridir deyə söylüyürlər və eləcə də məmurlardan gəlir deklarasiyasının tələb olunması kifayət qədər mühimdir. Gəlir deklarasiyasının təmin olunması ilə bağlı da ekspertlərin dəfələrdən çıxışları olub və əhali də bu haqda məlumat əldə etməlidir ki, əslində nə qədər gəlir qazanırlar və bunlar nəyin hesabına həyata keçirilir. Bu haqda xəbərləri təqdim etdik. İndi isə istəyərdik ki, MİDA ilə bağlı bir bağlantı edək və söylədiyimiz kimi 442 mənzil 5-6 saniyədə, daha doğrusu satışa çıxarıldı və 5-6 saniyədə artıq yekunlaşdı və bu da kifayət qədər böyük səs-küy doğurdu. Hüquqşünasla danışacağıq, çünki artıq MİDA Dövlət Təhlükəsizlik Xidmətinə müraciət edib, bununla bağlı cinayət işi açılıb və nəticədə saxlanılanlar var. Elə Daşqın Qəmbərli hüquqşünası bizə öz təhlillərini verəcək. Hər vaxtınız xeyir olsun, Daşqın bəy. Hər vaxtınız xeyir olsun, gününüz, işiniz uğurlu olsun. Daşqın bəy, söylədiyimiz kimi artıq Mənzil İnşaat Dövlət Agentliyi bununla bağlı işlərə başlayıb və məsuliyyətə cəlb olunanlar var. Hüquq çərçivəsində hansı addımlar atılacaq və hüquq ümumiyyətlə bu məsələ ilə bağlı nələri diktə eləyir? Qeyd etmək istərdim ki, informasiya, kommunikasiya texnologiyalarının sürətlə inkişaf etdiyi cəmiyyətimizdə, dünyamızda oxşar problemlər müxtəlif dövlətlərin biz təcrübəsində görə bilirik. Çox təəssüf ki, Azərbaycan Respublikasında da belə bir cinayət əməlinə biz şahid olduq. Təqdirə layiq hal ondan ibarətdir ki, hüquq mühafizə orqanları, xüsusilə Dövlət Təhlükəsizlik Xidməti, Mənzil İnkişafı üzrə Dövlət Agentliyi bu məsələyə operativ reaksiya verildi, araşdırma aparıldı və artıq müəyyən nəticələr də ortadadır. Qeyd etmək istərdim ki, kompüter sistemlərinə qanunsuz olaraq müdaxilə etmə, orada olan hər hansı bir məlumatı dəyişdirmə, orada olan hər hansı bir prosesi ləngitmə və yaxud da ki, prosesi qanunvericiliklə müəyyənləşdirilən prosedurlardan fərqli formada cərəyan etməsinə yönəlik proqramlarla müdaxilə etmə, Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 273-cü maddəsi ilə cinayət əməli kimi təqib olunur. Və ortada olan faktlara rəğmən deyə bilərik ki, qabaqcadan əlbir olan bir qrup şəxs tərəfindən insanların etibarından sui-istifadə etməklə, mövcud sistemə qanunsuz müdaxilə etməklə geniş kütlələrin, geniş ictimaiyyətin maraqlarına zərər vurulmuşdur. Burada artıq söhbət kütləvi bir cinayət əməlindən gedir, böyük ictimai təhlükəli bir cinayət əməlindən gedir və bu əməl qanunvericiliyin tələblərinə nəzər saldıqda biz 273-cü maddənin müddəalarına nəzər saldıqda görürük ki, artıq əməldə ağırlaşdırıcı hal
hallar da var. Belə ki, bu əməllər təkrarən törədilib, bu əməllər bir qrup şəxs tərəfindən törədilib və nəticə itibarilə bu əməlləri törətmiş şəxslər qanunvericiliyin tələbinə görə 4 ildən 6 ilə dək müddətə azadlıqdan məhrum etməklə cəzalandırılacaqlar və eyni zamanda 3 ilə dək müddətdə müəyyən vəzifələr tutmaq, müəyyən işlərlə, fəaliyyətlə məşğul olmaq hüququndan da məhrum ediləcəklər. Təşəkkürümüzü bildirir. Daşqın bəy, sizə minnətdarıq fikirlərinizi bölüşdüyünüz üçün və əlbəttə ki, məsuliyyətə cəlb olanlar var və Daşqın bəy də izah etdi ki, onlar hansı bəndlərlə bundan sonraki mərhələdə məhkəməyə çıxarla və mühakimə oluna bilərlər. Əlbəttə ki, bu hadisənin yaşanması xüsusilə də nəzərə alsaq ki, insanlar uzun müddət idi ki, həmin mənzillərin satışa çıxarılmasını gözləyirdilər. Bu səbəbdən də bu hadisənin yaşanması onları məyus etmişdi və sosial şəbəkə istifadəçiləri də dövlət qurumlarından bununla bağlı bir cavab istəyirdilər. Mənzil İnşaatı Dövlət Agentliyi də araşdırmaya başlanıldığını vurğuladı. Görək hadisələrin gedişatı nəyi göstərir. İndi isə müzakirə edəcəyimiz digər bir mövzuya keçdiriyək. Söhbət dünya bazarlarından gedir. Qlobal iqtisadiyyatlarda baş verən hadisələr barədə danışmaq istəyərdik. Qiymətlər, söhbət neftin qiymətinin sürətli dəyişiklik müşahidə olunur və 90-100 dollar üzərində olması Azərbaycan da başda olmaqla istehsalçı ölkələrin daha çox gəlir əldə etməsinə şərait yaradır. Amma artan gəlirlərin mənfi tərəfləri də mövcuddur. Böyük mənfəətin əldə edilməsi nəticəsində digər sektorlar kənarda qalır və bu istiqamətdə işlər görülmür. Ölkəmiz artan neft gəlirlərini fürsətə çevirə və digər sahələri inkişaf etdirməyə necə nail ola bilər? Əməkdaşımızın hazırladığı sujeti izləyək. Qlobal iqtisadiyyatda baş verən hadisələr fonunda neft qiymətlərində sürətlə artıb azalan tendensiya müşahidə olunur. Qiymətlərin 90-100 dollar üzərində olması Azərbaycan da başda olmaqla istehsalçı ölkələrin daha çox gəlir əldə etməsinə şərait yaradır. Bu təbii ki, Azərbaycan kimi neft ixrac edən ölkələrə bir tərəfdən gəlir olaraq müsbət görünə bilər. Çünki nəticədə Azərbaycanın neftdən gələn gəlirləri bundan, yəni bu dövrdə artacaq, amma bunun eyni zamanda Azərbaycan büdcəsinə, eyni zamanda digər neft ixrac edən ölkələrin büdcəsinə də bəlli təsirlər olacaq. Çünki bu ölkələr, bilirsiniz ki, Azərbaycan daxil büdcə formalaşdırılarkən qiymətləri daha aşağı səviyyədən götürüblər. Amma neft qiymətlərinin yüksəlməsi bu demək ki, dövlətin, hökumətlərin xərcləmə imkanlarını artırır. Azərbaycanın dövlət büdcəsində neftin qiyməti hazırki dəyərin təqribən yarısına bərabərdir. Təkcə qiymətlər 100 dollar ətrafında dövr etdiyi zaman ölkəmiz günlük 67 milyon, aylıq isə 2 milyard dollara dək gəlir əldə edir. Artan gəlirlər də ölkə iqtisadiyyatı və yeni trendlərə inteqrasiya barədə düşünməyə məcbur edir. Texnologiyaya, rəqəmsəl iqtisadiyyata və innovasiyalara əsaslanan bir iqtisadiyyatın təməlini formalaşdırmağa çalışdığımıza görə mən düşünürəm ki, bu vəsaitlər birinci dərəcədən həmin sahələrdə istifadə oluna bilər. Onun xaricində hər zaman real olan və aktual olan bir məsələdir ki, iqtisadiyyatın qeyri-neft sahələrinin inkişafı baxımından da bu vəsaitlərdən istifadə etmək labüd olacaq. İstehsalçı olan ölkələr neftin yaratdığı rahatlığa alüdə olur və digər sektorlara investisiya yatırmırlar. Buna iqtisadi ədəbiyyatlarda neft lənəti deyirlər. Bir çox ölkələrdə bu asıllığı azaltmaq üçün tədbirlər görülür. Azərbaycan da dünya ölkələrinin təcrübəsindən yararlana bilər. Əslində Azərbaycan kimi ölkələr, yəni neft ixrac edən ölkələrin daha dayanıqlı iqtisadiyyat qura bilməsi üçün düşünürəm ki, neftdən gələn gəlirləri bir formada təhsilə, texnologiyaya, elmə və yəni insan kapitalına yatırılmasına ehtiyac var. Bu zaman biz artıq o iqtisadi transformasiyanın da daha dayanıqlı keçdiyini görə bilərik. Məsələn, dünyada bunun uğurlu tətbiq edən ölkələrdən biri Norveçdir. Bilirsiniz ki, Norveç neft ölkəsi olaraq neftdən gələn gəlirlərini gələcək nəsillər üçün topluyor. Amma eyni zamanda digər iqtisadın digər sahələrini inkişaf etdirərək daha dayanıqlı iqtisadi sistem qura biliblər. Azərbaycan bu rahatlığa öyrəşməməli və dünya ölkələrinin təcrübəsindən geniş yararlanmaqla digər sektorların potensialının artırılması istiqamətində çalışmalıdır. Biz bu rahatlığa bir növü müptəla olmamalıyıq və hər zaman nəzərə almalıyıq ki, bu bir riskdir. 2014-cü ildə qarşılaşdığımız iqtisadi risklər və sıxıntılar neftin qiymətinin minimum olacağı bütün ehtimallarda realdır. O nöqtəyi nəzərdən biz mütləq qeyri-neft sahələrinin belə deyək, inkişafı və neftdən asılılığımızı minimuma salmaq üzərində hər daim çalışmalıyıq.
neft sektorunun sabit olmadığını, siyasi və iqtisadi hadisələrdən sürətlə təsirləndiyini nəzərə alsaq, istehsalçı ölkələr alternativlər düşünməyə məcburdur. Ekspertlərin fikrincə, vaxtı ilə dəyərini itirən kömürün aqibəti neft üçün də istisna olmayacaq. Və hazırda elə neft birjalarındakı trendlərə nəzər yetirsək, nəyi müşahidə edirik? Fərqli qiymət dəyişikliyi var. WTI nefti əgər bahalaşıbsa, 2-3% yaxın artım edib və 106 dollar 51 sent hər barel üzrə satılır. Brent isə dəyər itirməyə başlayıb və indi demək olar 111 dollardan biraz yuxarı hərraca çıxarılıb. Ümumi tendensiya isə ondan ibarətdir ki, həm neftin, həm də qızılın bahalaşması ilə bağlı proqnozlar irəli sürülür və elə maliyyə bazarlarındakı vəziyyəti də şərh edəcək ekspertlərimiz, qonağımız ekspert Fəxri Məmmədovdur. Hər vaxtınız xeyir olsun, Fəxri bəy. Buyurun, zəhmət olmasa studiyamıza. Xoş gördük sizi. Salam verir. Salam verir. Fəxri bəy, bazarlarda fərqli tendensiyanın nümayiş olunması hesab olunur ki, dünən Rusiya Prezidenti Vladimir Putinin qərarı ilə bağlıdır. Artıq qərbə neftini və qazını sata bilmir Rusiya. Ona görə şərq ölkələri, Afrika ölkələrini üz tutub və bir də Latin Amerikası ölkələri. Bununla bağlı hökumətə də tapşırıqlar verir. Sizcə bu nə dərəcədə realdır? Artıq şərqi nefti təmin edə biləcəkmi Rusiya? Çox sağ olun, sualınız görə. Rusiya artıq Çin ilə bu sahədə məşaşıq edir və Çinə qaz satır və artıq onlar arasında boru xətti var. Amma Çinin, Rusiyanın aldığı neftin və qazın qiymətini biz baxsaq, orada 30 dollara qədər bir düzəş görərik. Yəni, əlbəttə, Şərq özü də Rusiyadan bunu ucuz qiymətə almaq istəyəcək. Əgər bu vaxta qədər biz görürsək, Şərq nefti alırdı Amerikadan və yaxud yəni Sakit Okean hövzəsindən və yaxud Venezuela'dan alırdı Çin. İndiki halda həm yol qısalmış olur Çin üçün, Rusiyadan almış olur, həm də daha ucuz qiymət almış olur. Amma Rusiya üçün Afrika neft satışı həyat keçirməyə bir çətin olacaq. Çünki Rusiya gəmilərində bir çox portlar bağlıdır bilirsiniz. O Rusiya gəmiləri Afrika getmək üçün böyük bir yol qət eləməlidir və artıq o sanksiyalarda elə bir sanksiya tətbiq olmuş Rusiya gəmilərində portlarda yenidən dayanan benzin doldurması belə çətinləşib. O yüzden bu sahə hələ yəni Afrika çatması çox real görünmür. Əgər Çinlə öz arasında boru xətti varsa, əlbəttə burada bu realdır. Yəni bunu işləyə bilər. Düzdür, Hindistan da sata bilər. Amma Hindistan gedən yol bilirsiniz ki, Taliban və Pakistan zonasını keçir deyəndə biraz ora boru xətt çəkilməsi biraz risklidir. Çünki hər an hər şey ola bilər. Yəni risk çoxdur. Amma Çin üzərindən əlbəttə ki, sata bilər. Amma Çinlə də Hindistan arasında bilirsiniz ki, biraz konflikt var. O yüzden o bölgədə olan konfliktlərin Rus neftinin Çindən sonra başqa bir ölkə satışına çətinlik yarada biləcək. OPEC-in açıqlamalarından, sanksiyalarından bağlı açıqlamalarından sonra da artıq neft qiymətləri də müəyyən mənada dəyər qazanmağa başladı. Biz daha öncələrdə artım, sonra isə yenidən eniş tendensiyasını müşahidə edirik. İndiki mərhələdə isə yenə də artım proqnozlaşdırılır. Sizin proqnozunuz nədən ibarətdir? Biz artım ona görə proqnozlaşdırılır ki, neftdə artımı birbaşa, yəni demək ki, Səhədiyə Əfsan nefti çox çıxardı, o da həmin dəqiqə başa çox çıxarmağa, o mümkün olan bir şeydir. Yəni, yeni quyuların qazılması və hasilatı artırmaq çox çətin bir şeydir və həmçinin azaltmaq da çətin bir şeydir. Çünki yeni quyular bağlanandan sonra onu yenidən fəaliyyətə qaytarmağa çox vaxt və emisiya tələb edilir. Bu halda qısa müddətdə bu effekt əlbəttə ki, gözlənilir. Çünki Rusiyaya artıq Avropa və Rusiyadan neft qaz almırsa, şok effekti olacaq qısa müddət üçün. Amma uzun müddətli dövrdə əlbəttə İranın bazara qoşulması və yaxud Libiyada siyasi sabitlik yarada bilərlər ki, yenə o da bazara qoşulsun. Venezuela ilə əlaqələr üzədə bilərlər ki, o da bazara qoşulsun və sizə deyim ki, gəlin də siz görə bilərsiniz neftin qiyməti çox aşağı düşüb. Çünki yeni biz neçənci illər oxşayır. Bu 1980-ci illərdə belə bir problem olmuşdu. İranla müharibə olan vaxtda SSRİ demişdi ki, sənin hasilatı artır. Sonra İran İranla məsələ düzənləndi, sonra bir dəmir neft qiyməti düşmüşdü, çox aşağı düşmüşdü. Həmin vaxtda SSRİ-nin dağılması müşahidə olmuşdu, yəni 89-cu illərdə. Niyə? Çünki 81-də çox neft bahaydı müharibəyə görə, İraq-İran müharibəsinə görə. Amma sonradan SSRİ qoşuldu və neftlə təmin edildi dünyanı və müharibə bitəndən sonra da bu neft əlavə olundu və neft çox düşdü və SSRİ-nin gəliri azalmağa başladı. Və indiki dövrdə kim nə qədər çox neft satsa olacaq. Çünki gələcək dövr üçün, siz indi baxsanız, Çində çox güclü avtomobillərin, yəni daha çox elektrik təşməsi, batarya zavodun açılması, yəni həmçinin Almaniyada, həmçinin qanunvericiliyi Avropadakı neft, benzinlə işləyən maşınların istehsalı və idxalı dayandırılsın.
Yəni həm bu bir tərəfdən, həm də digər tərəfdən artıq digər ölkələr, Amerikanın özü də siz baxsanız neftini kifayət qədər çox çıxardır. Yəni Səudiyyə Ərəbistanı Rusiyanın gündə neft istehsalı hər əsrin 10 milyon barrelidirsə, təkcə Amerikanın istehsalı 20 milyon barrelidir. Sadəcə olaraq Amerikanın tələbatı 33 milyon barrelidir. Onun üçün biz deyirik ki, Amerika neftini çıxamır. Amerika neft, çox neft çıxardır. Sadəcə olaraq tələbat çoxdur. Əgər Amerikanın deyək ki, artıq Kaliforniya başlayıb, əgər bir çox ştatlarında Tesla keçir və yaxud günəş enerjisinin keçir olarsa, Amerika öz neftini sata bilər hər kəsə. Hələ biz Venezuela kimi böyük bir ölkənin də bazadan imkanı qaldığını görsək və Venezuela nefti hamısından çoxdur. İdxalatçı ölkələr Rusiya neftinə alternativ olaraq digər OPEC ölkələrini görürlər, amma OPEC rəhbərliyindən də başçılarından bir açıqlama gəldi ki, biz Rusiyanı əvəz eləyə bilməyəcəyik və Rusiyanın bu bazardan çıxarılması birjalarda bir təlatümlərə səbəb ola biləcək. Bu baxımdan qiymətlərlə bağlı sizin proqnozlarınız, gözləntiləriniz nədir? Yəni Rusiya dünyada gündəlik neft istehsalının təxminən 10%-ni Rusiya verir, mən istəyirəm. Çünki 90 milyon barrel neft istehsalınsa, 10 milyon neft Rusiyadan çıxırsa, bu 10%-li bir neft istehsalıdır. Amma Rusiyanın bazadan çıxaraması o deməkdir ki, Rusiya neft satmayacaq bazara. Yəni Çin neftini alacaq oradan, Şimali Koreya bəy neft alacaq oradan, Hindistan da neft sata bilər. Çünki Rusiyanın özünün partner olduğu ölkələr var və bir sözə deyim, Rusiya Qazaxıstan və başqa ölkə üzərindən də neft sata bilər. Yəni gizli yollarla neft sata bilər. Necə ki, İrana embargo qoymuş, sanksiya qoymuş. Fəxri bəy, amma Rusiya daha çox neftini Çin bazarına çıxarmaq istəyir, amma Qərbin də Çin üzərində bir tələbi var. Ehtiyacı olandan artıq qara qızıl alarsa, onu da embargo gözləyir. Düzdür, düzdür. Amma bilirsiniz, yəni İranın özünə embargo qoymuşdur, görürsünüz də. İran həm Hindistana, həm Çinə neftini satırdı və pullar düz yığılıb qalırdı orada, köçüsə bilmirdi pullarını. Amma pul orada yığılıb qalırdı. Düzdür, Rusiyanın Çinə satdığı neft, siz deyirsiniz ki, ehtiyacından çox olarsa, amma Çin görünən bu bazardır. Çin dünyanın demək olar ki, təxminən 15-20%-dir, yəni iqtisadiyyatının və eksportunun 15%-dir və Çin başqa ölkələrdən neft aşını dayandırsa və ancaq Rusiyadan neft alsa, mən düşünürəm ki, yəni Rusiyanın nefti tam alına bilər. Əgər tam dayanırsa başqa ölkədən. Niyə? Baxın, dünya bazarında neftin qiyməti neçə dollardır? 110 dollardır, düzdür. Başqa ölkə satır ona 110 dollara. Amma Rusiya satır ona 80 dollara. Bu hasil olacaq. Əlbəttə onu dayandıracaq, bunu alacaq da. Çünki diskant var orada, yəni sikid güzəş var orada. Digər tərəfdən isə sanksiyalar fonunda rubl da dəyər itirməyə davam edir. Zaman-zaman bir az yüksəlmələr müşahidə edirik, amma bu da ekspertlər tərəfindən bir mənalı qarşılanmır. Yəni, real mənzərəni ortaya qoymur deyə fikirlər səsləndirilir. Dollar isə son günlərdə yüksəlməyə doğru gedir, daha da dəyər qazanır. Həm dollar funt sterling, həm dollar avroda müəyyən bir dəyişikliklər var. Dolların güclənməsi ilə bağlı indiki mərhələdə proqnoz müsbətə doğrudur, amma sonrakı mərhələdə, uzun müddətli dövrdə necə ola bilər? Rus rublu ilə bağlı deməzdim ki, yəni bu dəqiqə Rus rublu çox zəifliyir, çünki siz gördünüz ki, birdən-birə 80 rubla düşdü, bir doların dəyəri Rusiyada. O, Rusiya artıq Avropadan qaz pulunu rublu ilə verməsindən sonra və sizə deyim ki, amma satışını həyata keçirmir axı dolar. Keçə bilmədi, əlbəttə, amma biz siz Rusiyanın bazarı o qədər böyüdür ki, Rusiyada dünyanın təxminən 30% resursuna malikdir və o resurslar hətta artıq çoxdur Rusiya üçün, yəni əhalisinə görə. Onun görə orada dolların çox qalxacağına mən inanmıram. Yəni, bir yəni də bölgə özünün hər şeyini təmin edə bilir. O ki, qaldı dünya bazarlarına, əlbəttə dünya bazarlarında olan dəyəri həm avroya, həm funt sterlingə görə qalxması ondan ibarətdir ki, bazarlar düşür. Yəni, siz dünən ki, bazarlara baxsanız, S&P Dow Jones indeksi düşməyə başladı. Çünki Amerikada inflyasiya rəqəmləri həddən çox qalxmışdı. Yəni, keçən ilin mart ayının bu ilin mart ayına baxanda biz 8.5%-li bir inflyasiya artım görmüşük. Və bu 8.5%-li artım onu göstərir ki, artıq bazarlarda Federal Rezervin güclü bir yığın ehtiyacı var və güclü bir əks effekt olacaq. Yəni, faiz artımı olacaq. Çünki 8.5% inflyasiya Amerika bazarı çox böyüdü. O yüzden investorlar Fed'in faiz artacağına əmindilər və Fed'in faiz artma deməkdir ki, bazarlarda səhmlər düşəcək. Və Fed'in faiz artma deməkdir ki, investorlar artıq riskli valyutadan çıxacaqlar, risksiz valyutaya. Yapon yeni İsveç frankı və Amerika dollarına qaçacaqlar və riskli valyutalar, yəni avro kimi, avro düşəcək. Avro niyə düşür? Avro həm artıq nefti baha alır, Amerikadan və yaxud Liviyadan və yaxud başqa ölkələrdən həm də eksportu yoxdur. Yəni, Rusiya üçün bazara itirib. Yəni, siz baxsanız, bu gələn həftə və bu həftə bütün böyük məsələlərin həm Avropada, həm Amerikada hesabatları çıxır.
Yəni bilirsiniz, RIB bitib martın sonundan sonra aprel ayı ərzində hesabatlar çıxır. İndi gələn həftə testladı, dünənlər banklar çıxmışdı. Gələn həftə testladı, Procter & Gamble, Johnson & Johnson, bunların hesabatları çıxacaq ki, bu son RIB ərzində necə bunlar fəaliyyət göstərir, nə qazancı olub? Və həmin o hesabatlar çıxandan sonra ki, mənfi rəqəmlər, mən gözləyirəm rəqəmlərdən, çünki Rusiya kimi bazar itirilib, artıq orada satış həyata keçirilmir. Ondan sonra artıq bazarlar düşəcək və bazarlar düşməsi nə deməkdir? Yəni dolların dəyəri qalxacaq. Bəli, bəli, digər valyutalara nəzər yetirsək, hal-hazırda avro və funtda dəyər itkisi var dollarla müqayisədə yer gəlmişən. Ötən gün Sky News çox maraqlı bir araşdırma elədi. Artıq Britaniya iqtisadiyyatında 10 illiklər ərzində qeydə alınmayan bir inflyasiya baş verib. Həm iş adamları, eyni zamanda istehlakçılar da əziyyət çəkirlər. Bu kontekstdən yaranırsaq, Avropa iqtisadiyyatı və onların vahid valyutanın dəyəri hara səhv götürəcək? Bilirsiniz, bu inflyasiyanın bir səbəbi də Çində baş verdi. Çində, o Şanxayda olan o COVID-lə bağlı bağlantılar da çox böyük təsir edir. Çünki Çin istehsalı dayandırır və bu dəqiqə dünyada artıq elə bir tələbat var, amma istehsalat yoxdur. Bir, ikinci də Çindən artıq daşmaların qiyməti çox qalxıb. Siz baxsanız, daşmaların dəyəri təxminən 2 dəfəyə artıq, yaxın qalxıbdır. Bu da süni inflyasiya yaradır. Həm üçüncü məsələ, Avropada bu Rusiya-Ukrayna müharibəsindən sonra o qıtlıq olacaq. Biraz bu taxıl qıtlığıdır, kömür qıtlığıdır. Yəni bir növ ərzaq qiymətləri, adi deyək yağ qıtlığıdır bu. Yəni bu duru yağ qıtlığıdır. Həm Türkiyədə bu təsir elədi. Yəni bu ölkələr, yəni Rusiya və Ukrayna dünya bazarının təxminən 7 sahəsində təxminən 25%-ni verir. Yəni taxıl istehsalında, dənli bitki sahəsində 25%-ni verir. O yüzden bu ölkə arasında konflikt birbaşa Avropa təsir edir və taxılların qiyməti qalxır. İkinci məsələ, neftin qiyməti qalxdığı halda bütün daşmaların dəyəri qalxır və Avropa ölkələrində istehsalın dəyəri başlayır qalxmağa. Adi deyək ki, traktor. Bu kənd təsərrüfatında traktordan istifadə olunur və bunun dizelin qiyməti qalxır. Birbaşa olaraq bu məhsulun dəyərinə təsir edir və siz gördünüz, Fransada traktorla şəhərə çıxmış ki, biz artıq işləyə bilmirik. Çünki çox baxadır xərcə. Əlbəttə bu xərclərdən çıxmalıdır. Fermerlər də bu həmin bu xərci o qiymətə ucuzdururlar. O yüzden Avropada inflyasiyanın belə qalxması normaldır, çünki müharibə başlayır və həm enerji qiymətləri qalxıb, həm də qıtlıqdır. Yəni bu növ qıtlığa görə olub, həm də Çində də azalmalar başlayır istehsalda, çünki lockdowndur, yəni iqtisadi bağlıdır bu dəqiqə. Şanxay boyu şəhər, siz görürsünüz, yəni Şanxay 20 milyonlu bir şəhərdir, bağlıdır və Çin də dünyanın 15% eksportunu verir. O yüzden həm avronun dəyərinin düşməsi ki, artıq çox avro xərcləyirlər. Onca avro daha çox çap olmalı, bıraxılmalıdır, dəyər düşür, amma funt sterling dəyər düşür. Çünki onlar bir növ importdan asılıb, yəni idxaldan asılıb bir ölkələrdirlər, yəni xam mal cəhətdən. Xam malın dəyəri qalxanda artıq istəsilməz yerli istehsalatda qiymətlər oturur, qalxmağa başlayır. O yüzden inflyasiya baş verir. Yəni bu təklif inflyasiyası deyək. Yəni tələbat qalıb yerində, amma təklifə olan inflyasiya, yəni neftin istehsalatdakı qiyməti təklif inflyasiyasını gətirib çıxara bilir. Fəxri bəy, söylədiyiniz kimi həm neftin qiymətində artım qeydə alınır ən azından indiki mərhələ üçün, həm dollar güclənməyə davam edir. Digər tərəfdən isə qızılda yüksəlmə müşahidə olunsa da hələ ki bir o qədər sürətli baş vermir, amma yenə də yüksələn tendensiya müşahidə olunur. Amma kriptovalyuta bazarında Bitcoin təzyiq altındadır və eniş müşahidə olunur. Hətta proqnozlar 35 min dollara qədərdir. Kriptovalyuta bazarında təhlil eləsək, əslində göstəricilər nə deyir? 35 min aşağı düşünürəm. Çünki bazar çox risklidir. Yəni görürsünüz ki, yemək içmək qiyməti qalxanda dünyada artıq belə aktivlərə, belə yəni ki, riskli aktivlər azalır. Yəni o yüzdən mən kriptovalyuta bazarının hələ özünə gələcəyini düşünmürəm. Yəni bir il ərzində hələ ki bazar düşünmürəm ki, əvvəlki həddlərə çatsın. Çünki dollar güclənməlidir və dollar güclənməlidir dövrdə bazarlar aşağı edir və kriptovalyutalardan baxsaz o S&P 500-dür, Dow Jones indekslərdir. Onlarda bir növ korrelasiya var. Yəni, bunlar bir yerdə qalxıb düşürlər. Əgər Amerika bazarları düşəcəksə ki, pikdədirlər, mən o düşmən gözləyirəm, deməli, bunlara düşəcəklər. Çünki, bilirsiniz, gəlin belə düşünəkdir. Əgər qiymətlər bir çox ölkələrdə yemək içmək qalxanda nə düşür? Əmlak düşə bilər. Çünki artıq insanlar əlavə əmlakını satacaqlar ki, cari xərclərini ödəsinlər. Düzdür? Və əgər mən Bitcoin satıb ev ala bilərəmsə özümə, daha çox, yəni real aksiyalarə investisiya edə bilərəmsə, mən niyə real olmayan rəqəmsal aksiyaya investisiya edeyim? Yəni bir növ o cəhətdən
Bu düşə bilər. İkincisi, özətini düşə bilər ki, pulu olan tələbat artacaq. Yəni, dolların faiz dərəcəsi qalxacaq ki, dollar əldə eləmək çətin olacaq ki, onu bitcoin xərcləsinlər. O yüzden bitcoin düşə bilər. Üçüncü olan düşə bilər ki, artıq bazarlar çox tipiklədir. Bitcoin artıq gələcəkdə qalxa bilər. 2024-dən 25-ə sonra mən onun 100 mindən yuxarı olacağını düşünürəm. Yəni, görürəm, olacaqdır. Amma hazırki dövrdə yəni yenidən 68 min qalxması real deyil. Çünki dünyadakı iqtisadi vəziyyət hələ o deyil. Təşəkkürümüzü bildiririk sizə Fəxri bəy. Minnətdar studiyamıza gəldiyiniz üçün. Əlbəttə ki, kriptovaluta bazarında hazırda Bitcoin-a qarşı yəni böyük bir təzyiq var, amma bütün bunların fonunda təhlükəsiz də hesab olunur. Elə ötən gündə bir yeni xəbər dərc olundu. Birləşmiş Ştatlar hökuməti də müəyyən sanksiyalar tətbiq edib, hakerlər kriptovalutaları ələ keçiriblər. Bu haqda verilişimizin 3-cü hissəsində danışacağıq. İndi isə sizinlə sağollaşırıq. Sonra 1.24-də xəbərlər buraxılışını izləyəcəksiniz. Daha sonra isə Şgüzar Səhər komandası yenidən qarşınızda olacaq.